Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Kardeş sual verdi ki insan hansısa organını satabilir mi? İhtiyaç olup borcuna göre veya da ki kasıptı. Düzdü böyle alimler arasında bu meselede ihtilaf var. Bazı alimler icazeli görürler ve orada şartlarla icazeli görürler ki bunu. Ki yani hiçbir zarar olmazsa o ezanı veren kimse buna zamin olunarsa ve bu cür şartlar koyulurlar ve bazı alimler de bunu icazeli görmürler. Necə ki Şeyh Albani ve Şeyh İbni Üseymin rahimahumullah kimi. Mesele ihtilaflıdır. Sadece daha doğru, daha üstün rey odur ki olmaz. Heç bir halda nə insan ehtiyacı olaraq, nə də ki özü kiməsə ehsan edərək olmaz. Yəni nə onu satmaq olmaz, nə də ki təbərrü eləmək olmaz. Təbərrü odur ki, yəni səndən istəməmişdən sən ona verirsən. Səndən istəməmişdən görsən ki, sən filan kəsin dostundur, qardaşın da ehtiyacı var, ona verirsən. Bu belə olmaz. Yəni bura şək yoxdur. Belə Qurandan da Şeyx Alban Rahimallah dəlil zikr edir. Hədislər də varid olub. Yəni bu bədən insanın nəfsi, bədəni, cismi əmanətdir. Və bu əmanəti qorumaqla insan mükəlləfdir. Bunu zar şeylərə xərcləmək olmaz. Amma o ki qaldı ki, icazə verən alimlərin qoyduğu şərt ki, heç bir zərər olmayacaq. Heç bir həkim buna zamin durmur. Heç bir həkim buna garanti yəqin olaraq demir ki, bu böyrəyini verən kimsəyə heç bir şey olmayacaq. Aydındır? Yəni heç kim deyə bilməz bunu. Hətta verən kimsənin belə ona bu böyrək və yaxud da ki, hansısa bir əzası buna uyğun gələcək, ona kömək eləyəcək, bunu da deyə bilmirlər. Hamısı zən üzərindədir. Yəqinlə heç kim deyə bilmir. Və həmçinin yəni Allah Subhanahu taala insanın bədənində elə əzalar var ki, onu cüt yaradıb. Və elə əzalar da var ki, onu tək yaradıb. Necə ki qəlb kimi. Və həmçinin cüt olan əzalar da ki, böyrək kimi. Və bu əzaların cüt olmasının hikmət nədir? Şək yoxdur ki, bunda hikmət var. Ləm yəxluqillahu əbəsən. Yəni, ilk öncə insan, mömin iman gətirir ki, Allah subhanətələ bunu öz başına yaratmayıb. Yəni, bir oyun əyləncə üçün yaratmayıb. Bunu hikmət var. Yəni, bu əzaların iki dənə olmasında niyə qəlb bir dənədir, böyrək iki dənədir? Bunda hikmət var. Bunda hikmət var. Şək yoxdur ki, hikmət var. Çünki əzaların birisi atqaz eləyəndə və ya zəifləyəndə o birisi ona kömək eləyir. Və bunu da ki, yəni Allah aləm daha üstünlüyü odur ki, heç bir halda əzaları vermək olmaz. Heç bir halda əzaları vermək olmaz. Nə fəqir olmaq, nə borcu olmaq, nə ehsan edərək. Heç bir halda əzaları satmaq olmaz. Və həmçinin İbn-i Seymur Rahimallah sadəcə qanın satılmasına icazə verir. İbn-i Seymur Rahimallah. Və İbn-i Seymur Rahimallahın icazə verməsində də qəsd odur ki, çünki deyir ki, sən deyir ki, böyrəyini versən kiməsə, böyrəyin yeri yoxdur. Boşdur, böyrəyin təzdən bitmir. Amma sən qanı verəndə ola bilər ki, qanını artırasan. Buna vəsilələr var, vasitələr var ki, sən qanını artırmaq üçün. Və həmçinin Şeyx Hüseyin Rahimallah deyir ki, yəni burada da həmçinin şərt var ki, yəni həkim zamin durmalıdır ki, yəni zamin durmalıdır necə ki, o həddə qan götürülməlidir ki, insandan ki, hətta onun ona zərər verməsin. Ona zərər verməyəsi dərəcədə qan götürülməlidir. Yəni məsəl üçün bilirsən ki, bu adamdan 1 litr qan götürmək olar. Onda götürmək icazəlidir. Yoxsa bilirsən ki, məsələn, çünki bu adamdan yarım litr qan götürsən, özündən gedəcək, bu da olmaz.
bu da olmaz. Allah aləm, əsas məsələ əzalarda satılması və ya ehsan edilməsi, kiməsə istəmədən bəxş etmək, istər borcun olsun, satmaq, istər fəqir olasan, olmaz. Allah aləm, daha üstün, daha racih olan görüş odur ki, haramdır, olmaz. Lə yəcuz, icazəli deyil bu. Sadəcə qan ehtiyac olarsa, ehtiyac olan kimsəyə Şeyx İbn Üseymin Rahimullahın fətvasına görə olar. Barakallahu fikum.